Abdullah Axund Mustafa oğlu Talibzadə 1881-ci il fevral ayının 24-də Tiflisdə Ruhani ailəsində anadan olmuşdur. Tiflis və Xorasanda təhsil almış, 1901-ci ildə Bakıya gələrək 1934-cü ilədək Sabunçu və Bakı məktəblərində Azərbaycan dili və şəriət fənləri tədris etmişdir. Rus və Fars dillərini mükəmməl bilirdi. Abdullah Şaiq maarif və məktəb işləri ilə məşğul olmuş, qadınlar üçün jurnal çıxarmaq, uşaqlar üçün bağça açmaq, kitabxana yaratmaq, kasıb uşaqları pulsuz oxutmaq yollarını arayıb tapmışdır. Əlifba kitabı hazırlamış, uşaq çeşməyi, gülzar, milli qirayət kitabı, qirayət kitabı və s. dərsliklər yazmış, ali məktəblərdə mühazirələr oxumuşdur. Laylay adlı uşaq şeiri ilə imzası mətbuat səhifələrində görünməyə başlayan Abdullah Şaiqin uşaqlar üçün yazdığı bir sıra şeirlər dövrünün tanınmış dəbistan və məktəb uşaq gənclər toplumlarında işıq üzüyü görmüşdür. O, 1906-cı ildən başlayaraq silsilə şeirləri, dünya ədəbiyyatından tərcümələri ilə milli uşaq ədəbiyyatının əsasını qurmuşdur. Xalq ədəbiyyatını toplayıb araşdıran Abdullah Şaiq, bu örnəklər əsasında Tıq-tıq xanım, Tülkü həccə gedir, Yaxşı arxa kimi mənzum nağıllar da yazmış, 1910-cu ildə yazdığı Özəl Bahar piyesi ilə Milli Uşaq Teatrının əsasını qurmuşdur. Nəsr yaradıcılığına 1905-ci ildə romantik, iki müstərib və ya əzab və vicdan yarımçıq romanı ilə başlayan ədib Məktub Yetişmədi, Köç, Daşqın, Əsrimizin Qəhrəmanları kimi povest və romanlar yazmışdır. Əsərləri ilk milli nəsr örnəkləri kimi dəyərləndirilir. 1919-cu ildə Bakı Dövlət Universitetinin yaranmasından ilhamlanaraq Tələbə və Həyat piyesini qələmə almışdır. O, xalq ədəbiyyatının toplanmasında və araşdırılmasında Azərbaycan klassiklərinin və dünya ədəbiyyatının nadir incilərinin oxuculara çatdırılmasında da böyük rol oynamışdır. Onun Nizami, Füzuli, Nəsimi, Vaqif, Mirzə Fətəli Axundov, Cəlil Məmmədqulzadə, Hüseyin Cavid, Məhəmməd Hadi kimi böyük ədəbi simalar haqqındakı fikirləri bu gün də öz dəyərini qoruyub saxlayır. Abdullah Şaiq Şekspirin Macbeth piyesini, Swiftin Gulliverin Səyahəti romanını, Pushkinin, Lermontovun, Krılovun, Gorkinin, Nekrasovun əsərlərini dilimizə çevirmişdir. O, İSSR Ali Sovetinin deputatı olmuşdur. Lenin Ordeni, Qırmızı Əmək Bayrağı Ordeni və medallarla təltif edilmiş, 1940-cı ildə Azərbaycan İSSR-nin Əməkdar İncəsənət Xadimi Fəxri adına layiq görülmüşdür. Abdullah Şaiq 1959-cu ildə Bakıda vəfat etmiş, Fəxri xiyabanda dəfn olunmuşdur. Hazırda Azərbaycan Dövlət Kukla Teatrı Abdullah Şaiqin adını daşıyır. 1990-cı ildən Bakıda Abdullah Şaiqin Ev Muzeyi fəaliyyət göstərir.